Hey dostlar, möhtərəm həmyerlilərimiz, sizi salamlayıram. Mən çox bir şad xəbər aldım. Azərbaycan Xalq Hərəkatı Moskva bölməsi yeni televizor açır. Elçin bəyin rəhbərliyi ilə çox uğurlu addımdır. Yəqin ki, inşallah ilk olaraq Azərbaycan xalqını oyadan Azərfridomun davamçısı və onun indiyə kimi onun başına gələn oyunlardan kənara qaçaraq bu televiziya bütün dünya azərbaycanlılarının mənəviyyatını, əxlaqını və işğal altında olan torpaqların azad olunması uğrunda mübarizə və birləşməsinin tərənnüm edən Azərbaycanın ən dəyərli ziyalılarını vətən üçün canını verməyə hazır olan siyasətçilərini öz ətrafında birləşdirəcək və inşallah biz bu məqsədlə aslan bu televiziyanı Allahdan kömək diləyirik və sizə böyük uğurlar diləyirik ki, belə bir ideya ətrafında xalqımızı birləşdirmək uğrunda geniş izləyici kütləsini yığacaqsınız. Hesab edirəm ki, rejimimiz deyəndə ürəyimizin yarası, üzümüzün qarası olan 26 ildə Azərbaycanı talayan, var dövlətini afşorlara daşıyan, vətən uğrunda şəhid olmuş müqəddəs şəhidlərimizin valideynlərini qapılarda sürüdən, sağlamlığının böyük hissəsini vətənin azadlığı üçün vermiş, amma bugün övladlarına çörək ala bilmədiyi üçün özünü yandıran möhtərəm qazilərimizin qədrini bilməyən, harınlamış məmurların və onlar da harın, qudurğan övladlarının ölkənin başına açdığı oyunu görərək bu rejimə son qoymaq uğrunda müqəddəs torpaqlarımızın işğal altından azad olunması uğrunda mübarizəyə qalxan xalqımızın yumruq kimi birləşməsində müstəsna rol oynayacaq. Hesab edirəm və düşünürəm ki, inşallah bu televiziyanın ekranlarından umuksi, qeybət, söyüş, əxlaqsız ifadələr, başqasının ünvanına yönəlmiş, əsassız, şər böhtanı olmuş həqiqətlər kimi söyləmək ənənəsi bir dəfəlik yığışdırılacaq. Və hesab edirəm ki, bu çox müqəddəs bir işdir. Elçin bəy və Elçin bəyə dəstək olan bütün qardaşlarımızı alqışlayıram və bu yolda sizə Allah yar və yardımcı olsun deyirəm. İnşallah qısa müddətdə xalqımızın yumruq kimi birləşib bu harın rejimin hakimiyyətdən getməsinə və müqəddəs torpaqlarımızın erməni şərəfsizlərin tapdığı altından təmizlənməsində, azad olunmasında bu yeni açılmaq ərəfəsində olan İnternet TV öz möhtəşəm, öz müqəddəs tarixi rolunu oynayacaq və bu məqsədə qulluq eləyən bütün İnternet TV-ləri bir-biri ilə əməkdaşlığa gedəcək və bu əməkdaşlıq inşallah biz qayıdırıq vətən fədailəri və digər vətəni sevən barı ilə, canı ilə, pulu ilə, elmi ilə, ağlı ilə bu məqsədə xidmət edən insanlarımızın hamısını birləşdirəcək. Dəyərli yurtdaşlarımız, bilin, Allahdan aşağı ikinci elə bir qüdrət sahibi yoxdur ki, xalq haqq yolunda küçüləyib birləşirsə, onun qarşısında dayansın. Bugün zəlzələdən və vəlvələdən pula və yaxud başqa maraqlara görə bu 26 ildə antimilli rejimi dəstəkləyən istər Amerikadakı qüvvələr, istək Rusiyadakı qüvvələr, istək İsraildakı qüvvələr, Fransadakı, Almanda və digər demokratik sayılan qüvvələrin heç biri xalqın gücü, qüdrəti qarşısında ona qarşı getməyəcəklər. Onlar ağıllarını itirmiş ölkələr deyirlər. Əgər onlar niyə bu rejimi dəstəkləyirlər? Əgər bu rejim öz xalqının, öz millətinin, var dövlətini talayıb, öz kreslosunda oturmaq xatirinə paylayırsə, başqalarının nə vecinədir? Biz özümüz öz taleyimizin bu qara səhvəsini yığışdırmaq fikrində deyiliksə, Amerika, Fransa niyə bizim haqqımızda fikirləşməlidir?
bu müqəddəs amal ideya uğrunda birləşmək üçün açılan və bu yolu özünə həsr eləyən bu televiziyaya Allahdan xeyir dua diləyirəm. Allah bizi bu yolda utandırmasın, bizə yar və yardımcı olsun bütün Azərbaycanın namuslu, qeyrətli ziyalılarını, siyasətçilərini, əli bu rejimin cibində olmayıb, bu torpağın bu işğaldan azad olunması üçün çaba göstərənlərin hamısını bağrıma basıram, bir ideya, bir amal uğrunda birləşməyə çağırıram, bir daha bu yolda hər birimizə və hamımıza Allahdan bizə bir gözəl yol açmasını və bizə yar və yardımcı olmasını təmənna edirəm. Ya Rəbbi, bu müqəddəs yolda sən bizə yar və yardımcı ol və bizi bu qeyrətli balalarımızın üstündən lütf rəhmət nəzərinə əsirgəmə. Sağ olun, Allah sizə dəyməsin, sizə minnətdaram. Sağ olun.